Məktəbə qədər müəllimi Təminə Hüseynova. Bu gün sizlər üçün tərbiyəçi müəllimlərin ən çox qarışdırdığı cədvəl sualının izahını verəcəm. Ona görə videonu mütləq sona qədər izləyin ki, növbəti situasiyalarda cədvəl suallarında nəyə diqqət etməlisiniz öyrənin. Gəlin başlayaq. Deməli, cədvəl sualımız 5-ci sualdır. 5-ci sualda nə qeyd edilir? Uyğunsuzluğu göstərin. Uyğunsuzluğu göstərin deyirsə, doğrunun altında yanlışı, yanlışın altında isə doğrunu göstərməliyik. Gəlin baxaq görək, doğru, yanlış hansıdır? Birincidə qeyd edilir ki, uşaqların məktəbə hazırlıq təhsilinin məqsəd və vəzifələrini sadəcə müəllim bilməlidir. Baxın, sadəcə sözünə görə yanlış götürürük. Çünki bunu rəhbərlik də bilməlidir, müəssisə də bilməlidir. Ona görə biri götürəcəyik. Sual versəniz ki, niyə biri götürürük? Çünki doğrunun altında nə götürməliydik? Yanlışı götürməliydik. Uyğunsuz dediyi üçün. İkinciyə baxaq, valideynlər üçün vaxtaşırıb maarifləndirici seminarlar təşkil edilməlidir. Bəli, bu doğrudur. Sadəcə biz bunu variant olaraq götürməyəcəyik. Çünki ancaq yanlışları seçməliyik. Üçüncüyə baxaq. Müəllim və valideynlər tərəfindən uşağa kömək, hörmət və inam göstərilməlidir. Bu da doğrudur. Çünki uşağa şəxsiyyət kimi yanaşmalıyıq. Dördə baxaq. Uşağın davranışı ilə bağlı rəsmi görüşlər keçirilməsi vacib deyil. Baxın, bu artıq yanlışdır. Çünki diqqət etməlisiniz ki, görüşlər keçirilməlidir. Amma burada deyil, vacib deyil. Deməli, bir cavabımız da 4-dür. Beşinciyə baxaq, məktəbə qədər təhsil uşaqlarda burada qeyd edilir ki, foto şəklidir. Hətta sualı böyüdüm, siz də rahat şəkildə görün. Deməli, burada qeyd edilir ki, foto şəklidir, videosudur. Bunu paylaşarkən valideyndən icazə almalıyıq. Bəli, bu doğrudur, valideyndən icazə almalıyıq. Çünki konfidensiallığa riayət etməliyik. Ona görə də doğrunun altında yanlışlar hansı oldu? Burada da qeyd edək ki, 1 və 4. İndi keçək yanlış tərəfə. 6-cıda qeyd edilir ki, vaxtımızdan asılı olaraq ildə 1 və ya 2 dəfə hər uşağın böyüməsi və təlim nailiyyətləri barədə yazmalıyıq. Bu doğrudur və altını götürürük. Deyə bilərsiniz ki, niyə altını götürdük? Yanlışın altındadır. Axı müəllimlər, uyğunsuzluğu deyirsə nə götürməliyik? Doğrunun altında. Yanlış, yanlışın altında isə doğrunu götürməlisiniz. 7-yə baxaq. Ailələrə müasir texnologiyalar vasitəsilə əlaqə qurmaq daha çətindir, yəni ailələrlə. Əslində yanlışdır. Çünki müasir texnologiya ilə daha asandır. Sadəcə 7-ni götürə bilməyəcəyik. Çünki yanlışın altında ancaq doğrular götürməliyik uyğunsuzluğa görə. Bunu dəfələrlə təkrarlayıram ki, sizə daha rahat olsun. 8-ə baxaq. İşləyən valideynlərin bağça ilə əlaqəsi daha sıx olur və tez-tez ünsiyyət qurulur. Aha, burada nəyə fikir verməlisiniz? Müəllimlər, ümumiyyətlə işləyən valideynlərin bağça ilə əlaqəsi daha sıx olur deyəndə bu yanlışdır. Çünki biz deyirik ki, hansı valideynlərlə əlaqə qurmaq çətin olur? İşləyən valideynlərlə, vaxtı olmayan valideynlərlə. Ona görə bu yanlışdır, götürə bilməyəcəyik. 9-a baxaq. Ailə tərbiyəsindəki fərqlərə görə də uşağın necə davranması, ünsiyyət qurması fərqli olur. Bəli, baxın, bu doğrudur. Çünki nəzərə almalıyıq ki, hər bir uşaq fərqli ailədə tərbiyə görür. Yəni, hər bir uşaq fərqli mühitdə böyüyür. Ona görə də hər bir uşağın fərqliliyi nəzərə alınmalıdır. 9 doğrudur. Baxın, 9-u da götürəcəksiniz. Çünki qeyd etdik ki, yanlışın altından ancaq doğrular götürməlisiniz. 10-cuya baxaq. Uşaqlar eyni ailə mühitində böyüdüyü üçün onlarla əlaqə qurmaq daha asan olur. Axı, biz qeyd etdik ki, uşaqlar eyni ailə mühitində deyil, müxtəlif ailə mühitində böyüyür. Ona görə bu yanlışdır. Yanlışı olduğu üçün götürə bilmərik. Deməli, bizim cavabımız nə oldu? 1, 4, 6, 9. Bir daha təkrarlayıram. Əgər burada bu hissəyə fikir verin, uyğunluq desəydi, doğrunun altında doğru, yanlışın altında yanlış götürmüş olardınız. Amma uyğunsuz dediyi üçün doğrunun altında biz yanlışları, yanlışın altında isə doğruları götürdük. Və nəticədə cavab